Vaxtınız xeyir olsun qızlar. Qaynanam günün liftindən sizləri salamlayıram. Qaynanamın zibillərini götürmüşəm. Balica motifləri qoymuşam qaynanam gildə. Girəm, hara? Avtovazala qayıdıram buradan. Gedib Əsməri götürəcəm. Belə, hoşum çıxdım. Zibilləri atdım. Düzələm yola. Gedim Ateykəlin yanına 135'ə minim. Qaçım avtovağzala. Sonra Əsməri oradan götürəcəm. Gedəcəyik Sumqayıta. Bugün başlatdım ki vlogu maraqlı bir şeylə çəkim. Sumqayıtdayım 3 gün 6 bazar. Bazar qayıdacam Allah qoysa. Uşaqları da götürüb gedəcəyəm evə. Belə. Əgər bura gələcək deyə mən də dedim, gedim avtovazlanın içərisində yerləşən Miniyə. Gedim oralara baxım görüm nə var nə yox. Ən sevdiyim yerdir. Mini eşmək ən sevdiyim işdir. Ay, təngin həvəs oldum əlimdə. Klok var ona görə. Həm də moçiyam. Bir də əslində uşaq paltarlarına baxmam. Çünki uşaq paltarları demək olar ki, qızlar çox yerdən münasib tapa bilirəm də. Bunlar çox qəşəngdir amma xoşuma gəldi. 16 manat baxın, istidir. Çox şeylər var da, bu da çox bəyənirəm. Dobranı nə bilim, bəlkə çoxlarınız bəyənməzsiniz. Amma mən sevirəm, qəşəng qutqalardır da bunlar. 44 manat. Qızlar, elə şeylər var ki, markadır da. Keyfiyyətlidir və heç də ucuz deyil, inanın ki. Baxa, haydi, bunlar çox qəşəngdir, istəyim. Qəşəngdir. Bunlar təzə gəlib baxan. 34.99, yəni 35 manata başlayır. Mən də bugünkü kombinimi göstərim sizə. Yüngül bir şeylər götürürüm. İstidən ölürəm. Bunlar da qəşəngdir. Bu özü qəşəng bir şeydir. Neçədə el razı verdi. Amma biraz oversize görsənir. 27 manat baxın qızlar, nazik. Geyin çıx. Özə slim fitdir belədir. Güzel. Evet. Görək nələr var başqa. Təzə şeylər gətiriblər bu arada. Geçən bu yubqadan almışdım. Var məndə. Bu il qəşəng endirmə düşmüşdü, almışdım mən. Slim fitlər xoşuma gəldi. Bunlar hamısı tez-tez endirmə düşür. Baxın. Əslində bir gün Mimini daha ətraflı sizin üçün gəlib boşluq olanda çəkəcəm. Detallı baxarsınız. Bilməyənlər üçün çəkəcəm. Avtovağzalda yerləşir bu arada. Belə. Qızlar qalın. Baxın, yastıq üzləri var. Biri neçədir? 14 manata. İndi bunlar çox var. Endirmə də düşür. Baxın. İçdən rənglər var. Belə də var. Bunlar da pəmbiş-pəmbişdir. Burada qəşəng uşaq kutkaları var. Qızlar. Petrovkaları. Sonra belə balonkaları. Baxın, balonka 9 manat 80 qəpikdir. Təbii təzə. Heç bir şey yoxdur da. Baxıram bayaqdan. Sonra balonkalar, nə bilim kutkalar. Bu nədir? Bu yatmaq yorğanı. Deyəsən uşağa geyindirirsən, yatsıdırırsan. Görün neçədir? 14 manata. Maraqlı şeylər var. Balonkalar var. Belə uşaqlar üçün cürbəcür. Baxıram bayaqda. Nədir? Belə pijamalar. Şalvarlar, kutkalar. Belə uşaqlar üçün. Baxıram bayaqda. Bu balonkanı da çox bəyəndim. Sonra bu balonkalı. Papaqlıdır daha doğrusu. 21 manatda. İndi bunlar sonra dediyim kimi də endirmə düşür. Belə. Uşaq. Ağladı. Nəsə uşaq qox deyil. Elə bir təkdir. Bu da qəşəngdir. Nazik, tamam. Belə. 0 yaşdan 11-13 yaşa kimi uşaqlar var. Uşaqlara paltar var. Bunlar da çox bəyəndim. Mən bayaq baxdım. 982 dənədir. Bunu belə gördüm, 2 dənə. Bir daha ala birini gördüm. Bir də burada biri 2 dənəli gördüm. Baxdım onlara, xoşuma gəldi. Bu da 980 idi, o da 980 idi.
2 dənə qalmışdı. Amma başqalarını seçdim mən. Belə. Gəlmişik qızlar Əsmərlə, Qayalı Qolda. Bura baxacağıq, bir kişi görək nəsə tapsaq alacaq. Alacaq. Qaşaq şeylər var burada. Qayalı Qol Sumqayıtda yerləşir. Sumqayıt. Bunlara baxın. Burada qəşəng süfrələr var. Bu astarlı hazır süfrələr olur burada. Evet. Iskat edişim. Öyle dedim. Iskat dedim. Dirəş Əsmər, dirəşmə. Çəkirim onsuz da yaxın. Bu hissələrdə qızlar qapqacaq hissəsidir. Mən limonlu çayını qalmışam deyənə, indi limonlu çaydan axtarıram. Bunlara ne qəşəngdir, bunlara baxın. Ne qəşəngləri, bu çox qəşəngdir. Baxa. 18 manata baxayım. Baxa. Hələm. Maraqlıdır. Geniş. Gəl saxlara da baxaq əsə. İçli adam nəsə əkətinə. Şimdi düşürsün oraya. Bu gün burada belə adilərin içədə əsə. 2 manat 20 qəpik. Bahadır. Manatlıq mağazadan almaq sərf edir belə şeylərə. Çox. Dünən yaxşı oldu 50 qəpiyə. Sarıq üçün qoyurlar. Sabun qabı. Sabun qabı dediyi budur. Silməyəcəm. Paylaşacağım səni. Yalvarma. Bu da silirəm. Yox, yox, Əsmər. Getdi. Sabun qabı dediyi buydu. Xır vaxtlar bax, qaynanam, mamam, Gülü, Əsmər. Mən ancaq yalvarırlar ki, bunu sil, onu sil, onu sil, bunu sil. Mən yazıq nə vlog çəkinməz. Yox, mən yazıq nə vlog çəkinməz. Bu da sabun qabıdır. Bura ama gel tökürsən. Buraya. Buraya tökür. Ay günə soruşun. Ay gəldi yenə. Gedim bu yandan çəkeyim mən də. Görsən bunlar ədəd nə? Gəlmişik. Burada hipermarketdir. Sumqayıtda. Burada böyük marketdir. Qəşəng. Güzel. Burada hipermarketin qida şöbəsi. Yuxarıda qab-qacaq, nə bilim, təmizlik vasitələridir. Ümumiyyətlə burada marketlərdə çoxunda elədir. 2 mərtəbədir, ucuzluqdur. Özdə qiymətlərində də xeyli fərq var. Təsdiqlə məni. Məni təsdiqlə deyirəm. Sonra mənə deyirlər ki, niyə o boyda yol gəlib buradan alış-veriş edirsiniz? O qədər deyirlər elə izləyicilərim. Dəyər amma biliyorum abla. Böyüyü düşüb, alamayın, gələndə alacam da. Dala bilmirəm. Evet. Burada sonra nələr var? Qaşaq. Bax, əsil. Böyük labniyə bax, 6.90. Ələ, bu 7.78 də deyil ha, oralarda bahadır. Yəni 6.90. Belə. Soğukdan çıxarıq. Geçen sefer kızlar Tuçinkan bu qabda olan yağla aldım. Hoşuma gəldi. Yox, bundan aldım əsl. Mən deyirsən bu boydasını almışam. Bundan aldım. İndi bu səfər inşallah böyüyünü alacağam bir dəfəli. Mən bunu alsam nə qədər gedəcək məndə? Yağ istəyirəm, sənə görə boydan yeyim. Yox. Balağım alacaqsan, onda yağı gətirərsən özünü. Yağı gətir. Xahiş edirəm. Yox, baxdın qiymətlərə deyirsən, yağı özünlə gətirərsən. Dəfəçiliyim. Balaca bankaya düşüb gətirərəm. Həqiqətən. Utanmazsan Əsmər. Qızarmıyorsan Əsmər, mən sənə gətirərəm. Ən doğrusu 7 manat. Mən bunu işlətməyəcəm. Mən sizə heç gəlməyəcəm. Bir dəfə gələcəm. Mən sənə bir dəfə yeməyi bişirəcəm. Ay dədəcə. Ala, bu da qızlar tərifli Əsmər. Buyurun. Bu da Əsmər. Əsi. Ala, deyirəm bu da tərifli Əsmər. Əsi. 10 haqqında dediyim bütün xoş sözlərin hamısını geri alıram. Çox ləyaqsız qızdır. Birim çox ləyaqsız qızdır.
Hə, Nutellalar falan görün qızlar, burada necə yaxşı uyğun qiymətlədir. Evet, belə. Nəysə əziz tamaşaçılar. Buradan gedək premiuma. Əsə gedək premium. Neçə? 384. Mənim yoxumdur bundan, o birindən var, alacağam ondan. Alışverişdə alaram. Yaxşı. Burada premium qızlar marketdir. Bunlar üçlüdür, hə, üçlü 22 80 yaxşıdır, yaxşıdır. Stakan, ıstakan. Mən əsə çox bilmişlik edirəm. Kvadrat alıram qabları, fikir verdim. Yaxşı, şkafda da az yer tutur. Şey, bərəkətdir. O gün qaynanama da dedim. Dedim qaynanacığım, elə al. Əzminə diliyedi. Bir sərsən, bunlar da elə bahadır kvadratlar. Belə, görək başqa nə var? Yumurta qabları. Mən bunun var, bunun balacasını tapmaq istəyirəm. Bax, beləsini var idi məndə. Qırıldı da, uşaqlar qırdı. Balacasını almaq istəyirəm ki, atım paraşok qabının üstünə. Tapa bilmirəm o boyunu heç yerdən. Mən elə biləcərdən almışdım. Yoxdur orada əsl təzdən. Baxın qızlar. 6 manat vermiş. Mən keçən səfər aldığım bundan idi burada. Hansı? Hə, qəşəngdir o da. Burada bunun qırmızısıdır məndəki. Bundan varım. Hadi bu şey paltarın etiketi məni öldürdü. Qızlar, marketin içərisində belə slayonlu məhsullar da var. Qurudulmuş İvanovka məhsullar da var. Buna baxın. Bu turşun adı bir cürdür. Çox adam axtarır onu. Turşular. Burada yaxşı məhsullar var. Buradan çox bəyəndim buranı. Kalbasa çeşidlər var. Sonra burada sushi hazırlamaq üçün hər şey var. Bütün soslar, nori, hər şey. Punçoza, hər şey var. Burada qızlar, Türk məhsulları var. Elə bir... Əsi bura gəl. Ay qız, bunlar mı? Kilosu. Peynirci baba kimidir bu hissə. Sumqatda var, hə? O böyük de var. Dadlı da var. Qəşəng yeri. Yağlar. Buranı bir dəfə də çəkmişdim qızlar. Premium marketdir. Bura deyəsən hara sayılır? 13 sayılır da deyəsən. Dəqiq bilmirəm. Mişi qızlar sufriyə məhsulları çox vaxt olur. Həqiqətən baxaq görək. Bir şeylər seçəcəyik. Qəşəng. Dadlı. Burada da baxın. Belə. Ümumiyyətlə, Sumqayıtda yaşayanlar buranın dadını bilirlər də. Buranın məhsullarının hamısı çox dadlıdır. Məsələn, o var, acı badəm qurabiyəsi çox dadlı olur. Bu üzrə çox ağızda olur. O da qəşəng görsə, əstə qozdu var. Hə, o yaxşıdır. Şəkər buraları, paxlavaları da dadlı olur hamısı. Çox qəşəng olur. Burada San Sebastian falan var. Cheesecake var. Bu da Yuskdur. Elə Şər bazarının yanındakı Yuska gəlmişik. Dedik burada keçmişkən baxaq. Ay, nə gözəldir bunlar qızlar. Qəşəng şeylər var. Bunlar nə qəşəng gəlsin. Bu da yaxşıdır. Bundan verdim, əkmişəm də sənə. Mənim şeyəsin, yaşını da alacağım qızlar. Yox, bu evrodur. Allah beni öldürüb dənə daha. Bir pulcülü budur, bax, padelka pulcülü. Həqiqətən budur. Hatta bu oxşarır da yəni. Bu qız məni öldürüb dənə qızlar. Dedim, Yuskla bəlkə nəsə maraqlı bir şeylər görərik. Hə. Bir girəsi belə. Gilə də, bir 1.90'a o bir gilə idi, bu da biridir. Gəlməyəsən.
Axırı fırlanıb yenə gələrsin. Güneşli 1 oktyabr günündən Sumqayıtdan salamlayıram qızlar sizi. Demək, oyandıq qəşəng. Mamanın bir-iki ehtiyacları vardı. Şükür mamam yaxşılaşıb lapda. Şükür Allaha. Onları həll eləmək üçün çıxmışam. Münisbə ilə ehtiyaclarımız vardı, onları almışıq. Deyirəm, Biləcəridə dipçək falan o qədər bahadır. Burada ucuz deyənə güllərim var, suya qoymuşam, yetişsin. Dərəcəm, əkəcəm, dərəcəm nə idi? Hə, onun üçün dipçəklər almışam. Hə, gül əkəcəm. Dipçəklər almışam. Qəşəng. Belə. Gedək kargoya, sonra gedək evə. Növbəti gündən hər kəsi salamlayıram. Çoxdandır axtarıram payız teması üçün. Gül axtarırdım. Belə bir yarpaq aldım. 3 manata bir budağını aldım. 2 dənə budaq aldım. İnşallah ki yerləşdirəndə, hazır eləyəndə sizlər üçün də göstərəcəm. Gəlmişik mamamın yanındayam. Bugün mamam işə çıxıb. Onun yanında gəlmişəm ki, görüm nə edir də kömək eləyim. Belə bir dəqiqə dincəlmədi evdə bu qız. Nəysə. Belə qızlar baxırıq. Görək nə var, nə yox. Buralardan vedrə almalıyam mamaya. Sadə vedrə hər tərəfdə var da, yəqin ki, buralardan baxın görüm nə tapıram. Belə bir yer var, baxıram. Deyirəm ki, qızlar, dipçəklər zatlar burada Sumqayıtda elə ucuzdur. Yəni ürəyin istəyən dipçəyi alarsan da. Deyirəm bu dəhşətdir. Biləcəridə zatda, başqa yerlərdə elə bahadır dipçəklər. Mən buradan pon dipçək aldım. Mama dedi, indən belə nə lazım olsa deyərsən, gələndə alarıq, sənə gətirərik. Torpağım yoxdur. Qəşəng güllər qoymuşam suya, bitsin, əkəcəm hamısını. Qızlar, burada premium marketdir. Demək olar ki, hər şey var da burada. Çox böyük, geniş ərazisi var. Və həqiqətən də məhsulları çox keyfiyyətlidir. Yaxşıdır. Buradan götürüm. Pişikləri unutmuruq təbii ki. Hər zamanki kimi. Burada belə də var. Bu da deyəsən quş üçün deyə, quşlara. 2 manat 50 qəpik. Yaxşıdır bu da. Belə də pişik, it yeməkləri. Bu it yeməyidir, bu da pişik yeməyidir. Tamam. Bilirsiniz də qızlar, həmişə ABC-ni tərifləyirəm. Burada görün Arab sabunu 3.97. Bunlarda belə də Arab sabunu ilk dəfə idi. Yəni bundan əlavə belə Arab sabunu görürəm. Bu da yaxşıdır. Bu da 4.11-dir. Belə 1 litrdir. Bu 1 litrdir. Belə. Ya bunlar çox yaxşıdır. Və burada ağ sabunu belə də var. Neçə cürdə sabun tərkibli təmizləyicilər var, çox yaxşıdır. ABC-nin Arab sabunu yox da belə pol üçün olanlardır və bunların da qoxuları yaxşı olur. Amma mən çox onu bəyənirəm. Sonra titiz Arab sabunu. Görün burada Arab sabunun neçə dənə çeşidləri var, nə yaxşı. İlk dəfədir görürəm bu qədər belə çeşidlərin, düzünü desəm. Həmişə bir cür ABC-ni görmüşəm, burada başqa-başqa çeşidləri də var. Qoxusu bunun çox qəşəngdir. Bu birlər də əminəm ki, elə olacaq. Kızlar, başım qarışdı alışverişə, sizə yaxşı buradakı indirimlərdən çəkə bilmədim. Keçdim konfet atdelinə. Sizdən buradakı indirimlərdən sizə çəkim. Mənim çox sevdiyim konfet brunilər, baxın, bunlar qəşəng burada indirimdədir. 9.70. Sonra buradan da aldım 14.87-yə düşüb roliklər. Bunlar bir çox ümumiyyətlə konfetlərə burada indirimlər var. Yaxşıdır. Bəyəndim. Qızlar, artıq gəlmişəm evə, evdəyəm və İstiraham vlogu yekunlaşdırım. Düzdür, çox istəyirdim sizin üçün ətraflı alışveriş falan, belə şeylər çəkim. Amma mən sizə çəkmək istəyirəm. Baxın, mənim saçım, diblərim çox gəlib. Yaşlı bu arada saçlarım hal-hazırda. Diblərim çox gəlib və boya qoyacağım. İstəyirəm ki, yeni vlogu boyanmış saçlarımdan paylaşım. İnşallah ki, biraz dırnaqlarımı səliqəyə saldım, saç baxım falan. Artıq düşünürəm ki, zamanıdır. Biraz özümə gəlim. Çünki gözüm üçün həddindən artıq çox axır vaxtlar baxımsız istəyirəm. Bu da nədən irəli gəlir? Ruh yüksəkliyi yoxdur. Motivasiyam biraz aşağıdır. Mən elə olanda əlimi, qolumu hər şeydən çəkən insanlardanam. Elə ki, ruh düşkünlüyü yaşayıram.
özümə baxmaq istəmirəm, saçlarımı boyamıram, qaşlarımı səliqəyə salmıram, dırnaqlarımı düzəltmirəm və motivasiyam düşür. Elə ki, saçlarımı boyuram, qaşlarımı səliqəyə saldıram, dırnaqlarımı hazırlayıram, onda elə bir mənə bir ekstra güc gəlir. Düşünürəm ki, artıq saçlarımı boyayacağam. İnşallah hansı boyadan istifadə elədiyimi sizlə də bölüşəcəm. Gələn vlogda inşallah görüşərik. Bu vlogu yekunlaşdırıram. Sözlərinizi, fikirlərinizi yazmağı unutmayın. Mən çalışdığım qədər içimdən necə gəlirsə o cür vlog çəkməyə çalışıram. İnşallah bəyənənlər mənlə birlikdə növbəti vloqlara addımlayarlar. Bəyənməyənlər məcbur deyil, izləməyə bilərsiniz. Ürəyinizin zəhərini axıtmadan qabaq kimlərinsə qəlbini qırdığınızı düşünün. Hər bir zaman hər kəs öz-özlüyündə şəxsiyyət hamı eyni olacaq, eyni rakursda irəliləyəcək deyənə bir qayda qanun yoxdur. Standartlaşdırılmış həyatlardan artıq məncə uzaqlaşmağın vaxtıdır. Kimin ürəyindən necə keçirsə, nə cür keçirsə o cür paylaşım eləyir. Biz də bunu qəbul etmək məcburiyyətindəyik. Elə açıq paylaşımlar olunur deyənə biz də açıq-açıq fikirlərimizi hər kəsə deyib də kimsə qəlbinə dəyəcək deyənə bir qayda qanun yoxdur. Çalışın bundan həmişə uzaq gəzin. Qəlb qırmaq, Kəbəni deyir dağıtmaqdan betərdir. Yəni eyni taya düşür də, yəni eyni bir şeydə, yəni eyni tərəziyə qoyurlar ki, yəni insanların qəlbini qırmayın. Mən keçən vlogumda paylaşmışam ki, oğlum məktəbə getdi. Bir nəfər yazıb ki, ay xala bundan bizə nə? Belə deyirəm siz sənə nə olsa hər halda bura girib yazmarsan nəsə fikir. Çox belə mənasız yazan insanlar çoxdur rəylərdə. Amma təbii ki, motivasiya verənlər onlardan qat-qat çoxdur. Təşəkkür edirəm izlədiyiniz üçün. Xoş sözlərinizi oxuyuram. Çalışdığım qədər geri dönüş eləməyə çalışıram. Belə, bəyənib, abunə olmağı, şərh bildirməyi unutmayın. Çünki şərhiniz, rəyləriniz mənim üçün çox önəmlidir. Hər zaman vlogun sonunda deyirəm. Nəyi görmək istəyirsinizsə, nəyi cavablandırmağımı istəyirsinizsə, mütləq vlogun aşağı hissəsində yazın, mən də bilim. Hələlik gələn görüşlərə qədər.